Bir var idi, bir yox idi. Çox qədim zamanlarda dənizlərin, meşələrin ortasında bir dağ kəndi var idi. Bu kənddə hər şey adi görünürdü, amma orada yaşayan insanlar bir sirdən xəbərsiz idilər. Kəndin ən yüksək dağının zirvəsində bir mağara vardı və bu mağarada Pəri adında möcüzəvi bir varlıq yaşayırdı. Pəri çox gözəl idi. Saçları günəşin şüaları kimi parıldayır, qanadları gecə ulduzları kimi işıq saçırdı. Onun sirri o idi ki, hər kəsə xoşbəxtlik verə bilərdi. Amma insanlar ondan xəbərsiz idilər. Çünki Pəri illərdir heç kimə görünmürdü. O, insanları uzaqdan izləyirdi. Onların nə vaxtsa bir gün gələcəyinə inanırdı. Bir gün, kəndin gənc çobanı Elçin dağlarda qoyun otararkən təsadüfən bu mağaraya gəlib çıxdı. O, içəri girəndə bir anda ətrafında sanki sehirli bir aləm açıldı. Pəri onu gördü və gülümsədi. Elçin isə gözlərinə inana bilmirdi. Qarşısında dayanan bu gözəl varlığın kim olduğunu soruşdu. Pəri ona öz sirrini açdı və dedi, "Bu dağlar və bu kənd mənim evimdir, amma illərdir insanlar məni unutdu. Mən onların sevincinə toxunmaq istəyirəm, amma onları kədərlərindən azad etmək üçün mənə inam lazımdır." Elçin düşünmədən söz verdi ki, kəndə qayıdıb hamıya Pərinin varlığından danışacaq. Lakin Pəri onu xəbərdar etdi. "Mənim hekayəmi danışmaq asan olmayacaq, çünki insanlar uzun zamandır möcüzələrə inanmırlar. Amma əgər sən ürəyində mənə inanarsan və onları da inandırarsan, kəndə xoşbəxtlik gələcək." Elçin kəndə qayıtdı və başına gələnləri danışdı. Lakin kəndin insanları ona güldülər. Heç kim ona inanmadı. Elçin çox kədərləndi, amma ümidini itirmədi. Gecə gündüz çalışaraq Pəri haqqında danışmağa davam etdi. Zamanla bir neçə insan ona inanmağa başladı. Onlar dağın zirvəsinə qalxıb Pəri ilə görüşmək istədilər. Hər biri ürəyində Pəriyə inamla gələndə, Pəri onların qarşısında görünürdü və onlara həyatın sirlərini, sevincin mənasını öyrədirdi. Kəndin insanları Pərinin varlığına inandıqca orada xoşbəxtlik və bolluq artdı. Pəri isə hər gecə ulduzlar altında qanad çalaraq kəndin üzərində dolanır, onların xəyallarına ilham verirdi. Bu kənd indi Xoşbəxt Kənd adlanırdı və insanlar hər zaman Pərinin onlarla olduğuna inanırdılar. Beləcə, Pəri nağılı sonlandı. Amma Pərinin özü hələ də dağlarda uçur və yalnız inananların onu görə biləcəyinə inanır.